Qarağda ağır yol qəzası baş verib. Yeniyabaz Komqafqaz infoya istinadla xəbər verir ki, hadisə bugün günorta saatlarında Qaxsaqatala yolunun Qumkəndi ərazisindən keçən hissəsində baş verib. Mercedes və Ford Transit markalı iki avtomobil toqquşub. Nəticədə biri ağır olmaqla 4 nəfər müxtəlif dərəcəli bədən xəsarətlərlə Qax rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. 1966-cı il təvəllüdlü Qax rayon Lələlikənd sakini Xəlilova Dilafət Hacı Məhəmməd qızı xəstəxanaya çatdırıldıqdan bir qədər sonra dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, qəzada dünyasını dəyişən Xəlilovanın Lələlikənd tam orta məktəbinin direktoru olduğu bildirilir.